İndi qəriblikdir məni ağladan. O yanan evləri könlüm istəyir. 20 il əvvəl Qaçqın şəhərciyində ağlayaraq bu misraları oxuyan o balaca oğlanı yəqin ki bir çoxları xatırlayır. Söhbət Nizami Paşayevdən gedir. Növbəti sujetdə səsi ilə vətən həsrətini dünyaya çatdıran gəncin arzularını eşidəcəyik. Haqqımız yox danışmağa dağlardan. Haqqımız yox danışmağa dağlardan. Azad eləməsək biz yağlardan. İndi qəriblikdi məni ağladan. İndi qəriblikdi məni ağladan. Oyanan qəbirləri könlüm istəyir. Oyanan evləri könlüm istəyir. 20 il əvvəl İmişli rayonunda qaçqın düşərgəsində ağlayaraq muğam ifa edən Nizami bugün artıq vətənindən, torpağından ürəklə qürurla danışır. 6 yaşında məcburi şəkildə tərk etdikləri Füzuli artıq azaddım. Köçkün düşdüyü günü xatırlayan Nizami Paşayev deyir ki, hamı bacardığı qədər əşyasını götürüb çıxmağa çalışırdım. Evindən, alışdığı mühitdən, doğma yurddan didərgin düşən Paşayevlər ailəsi o zaman İmişli rayonunun Bayramtəpə qəsəbəsində qaçqın şəhərciyində məskunlaşır. Mən özüm Füzuli rayonunun Zəyicəy kəndindənəm. 1993-cü ildə bizdə məcburi köçkün düşdük. Biz əlbəttə ki, məcburi köçkün düşən vaxtı ancaq geyim paltarı götürə bildik. Və İmişli rayonunda yerləşən qaçqın düşərgəsində yerləşdik. Fin evlər vardı dəmirdən. Orada da azancaqlı günlər, çətin günlər oldu. Yaşam tərzi. Yeni qaçqın düşmüşdük, imkansızlıq. Ailədə bir dənə anam işləyirdi. Nizaminin məşhur ifası da elə bu şəhərcikdə lentə alınır. Yeniyetmənin vətən həsrətli ifasına heyran qalan Azərbaycan muğamının tədqiqatçısı Jeffrey Verbock 2008-ci ildə Azərbaycana gələrək Nizamini tapır və onun haqqında film çəkir. O filmi izlədikdə bir daha əmin olursan ki, müharibə uşaqlarının taliyi oxşardı. Hər birinin mütləq gerçəkləşdirə bilmədiyi arzuları, xəyalları var. Əgər orada qalsaydıq, məşhur bir müğənni olardı. Mənim əslində ən böyük arzumun muğam ifaçısı olmaq idi. Sadəcə olaraq, yenə deyirəm, müharibə şəraiti bu arzularımıza qarşı çıxdı. Sənətimi davam elətdirə bilmədim. Artıq hərbiçiyəm və qürur duyuram, Azərbaycan Respublikasına xidmət edirəm. 2000-ci ildə səsində həsrət duyulan 14 yaşlı Nizami ilə 2020-ci ildə vətənə qürurla xidmət edən 34 yaşlı Nizami arasında fərq çoxdur. Artıq Nizami Paşayevin səsində, ifasında duyulan niskil doğma torpaqlara qovuşmağın xoşbəxtliyi sevinci ilə əvəzlənib. Biz də çox sevindik ailəmizlə, həqiqətən sevincimizin həddi olmadı. Biz də ordumuza çox sağ olun deyirik, Ali Baş Komandamıza çox sağ olun deyirik. Ən böyük arzularımdan da biri odur ki, bizim kəndin üstündə bir dağ var, Məngənin Ata Dağı deyirlər. O dağın üstündə inşallah çıxıb bir sevincisiyle orada oxumaqdır. Əziz dostum, gəl gedək bizim ellərə, könlünlə istəsə var Qarabağdan. Lalədən, Ərgizdən, Tərbən, Öfşədən, yarın sinə-sinə düz Qarabağda yəman ey. 30 ilə yaxın bir müddətdən sonra öz insanına qovuşan vətənin də gözü aydın. Artıq hər daşında, torpağında doğma insanların avazı əks-səda salacaq. Səmaya Quliyeva, Rahil Bəhluzadə, ATV Xəbər.